Hazırda biz Quba rayonunun ən görməli yerlərindən olan Qəçrəş meşəsinə daxil oluruq. Gəlmişik bugün şənbə günü istirahat eləməyə. Paytaxt sakinlərinin, xarici qonaqların koronavirusla əlaqədar gələ bilməməsindən istifadə edib. Biz gəlib bu boşluğu doldurmağa çalışırıq. Ölkə turizminə öz yardımımızı edirik. Bax, bura məşhur Qəçrəş meşəsidir. Sanki ağaclardan bir tunel çəkilib burada. Günün gün orta çağıdır, 25-26 dərəcə, 30 dərəcə yaxın isti var. Amma burada elə bil sanki payızdır, indi yağış yağacaq. Hər tərəf restoranlardır. Ən məşhurlarından biri Aynur restoranı sol tərəfdə. Qalan hissələr də bax, burada at sürmək üçün arenda verirlər, atı sürürsən. Piknik eləmək üçün çoxlu yerlər var. Ümumiyyətlə, hara gedib oturmaq istəsən, burada sahibi çıxacaq, heç kim sənə. Burada elə belə boşbekar yer yoxdur ki, gedib rahat istirahat edə bilərsən. Hara otursan, yiyəsi var, 20-30 manat, 40 manat pul istəyirlər boş yerə. Artıq həm meşənin birinci hissəsini çıxdıq, növbəti hissəsi tunelin. Burada da eyni ilə istirahat mərkəzləri var çoxlu. Daha doğrusu kabab xanalar, yəni istirahat mərkəzi biraz böyük çıxır. Amma həftə sonu isti günü, isti günlərdə gəlir burada dincəlmək olur. Yəni hava çox sərindir. Qəçrəş meşəsi tək Azərbaycanda yox, artıq ərəblər arasında da çox məşhur. Biraz yolunu da təmir eləsəydilər, bəla olardı. Buradan bu yolun digər başı isə gedir Xınalıq istiqamətində. Biz də indi o istiqamətdə olan restoranlarının birinə gedirik. Qərar verməmişik, amma adətən olduğumuz getdiyimiz restoranlardan birinə gedəcəyik. Qədim Quba restoranı var qabaqda. Düzdür, qiymətlər biraz baxı olur digərlərini müqayisədə, amma şərait yaxşıdır. Normal halda bu yolda maşınla hərəkət eləmək çox çətin olardı. Şənbə bazar günü ümumiyyətlə, yəni burada çox sıx olur. İntensiv hərəkət olur maşınların. Millərlə, belə deyək, paytaxt sakini, ölkəmizin digər bölgəndən bura turistlər gəlir. İndi isə koronavirus həmin insanların yolunu kəsib. Boşluqdur. Buradakı yerli sahibkarlara da ciddi zərbədir. Biz indi Qudyal çayın sol sahili ilə, yəni daha doğrusu üzü aşağı fikirləşəndə sağ sahili ilə, amma biz indi sol tərəfində gedirik, belə üzü yuxarı gedirik. Xınalıq yol, Quba, Xınalıq yol. Əfsanə otel, restoran, ailəvi istirahat mərkəzi, belə hər addım başı burada üzü restoranlardır. Qəçrəş meşəsi isə hələ ki bitməyib. Feri kimi bitmir ki, bitmir. Çox gözəl. İstirahat mərkəzi məstərgah qarşıdadır. Burada olan yolda onun ən böyük istirahat mərkəzlərindən biridir. Amma ora gedib çatmaq çox var. Bu istiqamətdə yol
yolun solunda və sağında bu ərazilərdə bir çox vəzifəli şəxslərin, tanımlı şəxslərin, villaları, yay evləri var. Meşələrin içində de yalnız damlarının ucu görünür. Bugün hava biraz dumanlıdır. Gün ortadan sonra artık saat 1'di. 2'de təxminən hava prognozuna göre yağış yağacak. Yağışda da buranın gözəlliyi başqa olur. Biz de onu nəzərə alıb gəlmiş. Bu yolun özü birazdan görəcəksiniz gedib dağların arasına gedib çıxır. Yoluna hərəkət eləməyin özü belə bir istirahətdir. Hazırlaşmışdılar. Qədim Quba. İstirahət mərkəzi mi buran dedim. Qayda baxa buran. Məsələn burada oturmaq olar yaxşı. Xalçalı zandası, havanın setkaları. Üçtəpə. Üçtəpə istirahət mərkəzi, restoranı. Birinci nəzərdə tutduğumuz yeri keçdik, Qədim Qubanı. Xeyli indi ikinciyə çatmaq üçün gedəcəyik. İkinci restoranın adını isə heç cür xatırlaya bilmirik. Amma yolun dəqiq tanıyırıq. Yolları, yolun qırağıyla, boz ağacları. Musiqi də qəşəng var bu maşınımızda, amma aça bilmirik, çünki sonra bu videonu YouTube-a yükləyəcəm. YouTube-sa müəllif yılların pozulduğuna görə o musiqini onu da kəsəcək. Ona görə də yalnız mənim şərhimi dinləyə baxa bilərsiniz bu videoya. Artıq sonra Qəçiriş kəndi qutaracaq, başqa kəndlərə giririk. Həmin kəndləri də mən deyəcəm sizə. Gedək. Biz Nazlı Bulaq restoranına gedirik. Bura Nazlı Bulaq tək restoran deyil, otellərdir, həm də kotecləri var. Böyük istirahət mərkəzlərinin bu vaxtnalıq yolunda ən böyüklərindəndir və ən çox turist qəbul edən yerlərdən biridir. Qiymətlər adətən 3 şeylər toxundur dayanırsın ya aralıq səs dırdırlanırsın. Burada qiymətlər yəni adi ölkədəki restoranlarla belə müqayisə edir. Çox da baha deyil, yəni ümumi qiymətlər əksər restoranlarda eynidir. Tək tük var ki, yəni fərqlənir, özlərini elit sayan restoranlar var, yəni eyni kebabı verir, eyni yeməkləri verir. Sadəcə yeri biraz fərqlidir, xidmət səviyyəsi yüksəkdir, onun üçün qiymət baha ola bilər. Ümumilikdə götürəndə hər yerdə eynidir. Qubanın ən səfalı yerləri, kəndləridir buralar. Əsasən, burada artıq bağçılıq yox. Heyvandarlıq inkişaf edir. Sakinlər arıçılığına, heyvandarlıqla məşğul olur. Hələ ki, biz Qəçiriş kəndin çıxmamışıq. Qəçiriş kəndi çox uzun məsafədə
uzanır gelir. Yol indi çok rahat görünebilir ama kışta bir yolunu hareket etmeye çok çekmiyor. Kışta çok çetindi. Hem yol dardı hem de kışta daim enişli yokuşlu sert döngeler olduğu için çok dikkatli olma lazım. Yolun kim bura video buracan baktısa yani bəxti gətirib indi yolun ən maraqlı hissələrinə girəcəyik. Artıq dağın döşünə çatmışıq. Böyük Qafqaz dağlarının lap ətəklərindəyik. Yəni hissəyə yaxınlaşırıq. Qışda gəlmişdim mən bir yolu. Bir dəfə yoldan qayıtmalı oldum çünki avtomobilin təkərləri qış təkərləri deyildi. Qışda gələndə mütləq nəzərə aldım. İstirahət mərkəzlərinin reklam lövhələri. Otel, restoran, Vələs. Vələs ağac növlərindən biridir. Ağacı qayın, Vələs. Uşar ağaclardır. Bizim şimal bölgəsinin meşələrində, ümumiyyətlə Azərbaycanda meşələrdə çox yayılan ağaclardan biridir. Dəddi burada çox deyil. 60-dır. Biz də qayda qanuna əməl edib 60-dan sürürük. Qədim qəçrəş bulağı. Və fikirləşsəm qəçrəşin sonuna gəlib çatırıq artıq. Qəçrəş kəndi az sonra yekunlaşacaq. Kirayı evlər də verirlər. Gəlib qala bilərsiniz. Sutkalı var bir neçə günlük. Amma qiymətlər o qədər də ucuz deyil. Ona görə də çox bizim turistlər gəlir Gürcüstana başqa yerlərə. Bir günlük burada qalmaq üçün ev kirayı eləsəz ailənin nə bilim 100 manat 150 manata ev isə günün verəcəklər. Ailə sayından asılı olaraq ucuz ola bilər. Dəki 5-6-7 nəfər gəlsəz sizə adam başına 20 manata düşəcək. Amma 2-3 nəfərlik ailə gələndə 150 manat vermək işte sərfələ deyil. Onun üçün də çox su gəlir buradan. Bakıya yaxın olduğu üçün 2 saatlik yoldur. Gəlirlər, yiyib içirlər. Akşam da qayıdırlar. Xarici turistlər də tənəl edirlər. Bakıda otel tuturlar. Bir günlük bura ekskursiya eləyib Qubaya qayıdırlar. Yalnız dağlıq kəndlərə gedənlər daxil xınalığa gedirsə bir günə qayıtması çətindir. Qayıda bilərlər amma onda doyunca həzz ala bilməyəcəklər yəni bu gözəlliklərdən. Bax, bu ərazilərə gəlirlər. Yeri gəlmişkən artıq Qımıl Qazma kəndinə daxil oluruq. Qımıl Qazma kəndi və istiqamət göstərir Xınalığa. Hər tərəf it burnu çiçəkləri. Bunlardan bir ayrı video çəkəcəm bu aydanla.
çıxmağımıza az qalıb Nazlıbulaq istirahət mərkəzinə 3-4 dəqiqə ora çatacağıq. Səbr eləyin, axıracan baxın. Oradasa 15-12 faizlik enişlə düşürük. Düşmək asandır, amma qışda buranı qalxmaq o qədər asan deyil. Piyada asandır maşınla. Diqqətli olmaq lazımdır. Qımıl qazma kəndində çox maraqlı yerdə yerləşir. Burada ticarət mərkəzi fason idi bura. Bütün hər şey satırdılar. Şələyi, alçası, otları, dışa tutulmuş turşular falan. Gördüyünüz gibi turistler yoktu diye bugün yani gelmirler diye artık o satış merkezinde yığışıb. Koronavirus çok büyük bir bela kimi bütün iqtisadiyyatı küçük sahibkarların içinde dondurur. Bak karşıda da eyni vəziyyətdir. Bak burada da hiç kim yoktu. Bir nəfər var. Bal satırlar, müxtəlif tutmalar vs. Yəni, gözəl bir təbiət mənzərəsi olan yerə daxil oluruq. Bu avtomobil də bizim kimi yəqin yaxın rayonlardan da özdə dövlət AA avtomobilidir. Video çəkib qoyub paytaxtda yaşayanlara acıq vermiyorlar, amma onların bağına acımaq lazımdır. Ümidvar tezliklə koronavirus bəlası qutaracaq, insanlar rahat şəkildə istirahətlərini, işlərini görəcəklər. Qarşıdakı mənzərəyə baxın. Dağın ətəyindəyik. Dağ var, karşıda Qoşa Qaya var. Dağların bir neçə kilometrdən sonra. Qoşa Qayanı keçəndən sonra artıq Xınalı istiqamətində gedirsən. Buranın ən mənzərəli yerlərindən biridir Qoşa Qaya. Buranı ayrıca video çəkəcəm. Sağ yanımızda da bizim Qudyalçay axır. Növbəti videoda həmin Qoşa Qaya yaxınlığında Qudyalçayı da çəkəcəm. Biz artıq istirahət mərkəzinə yaxınlaşırıq. Uşaqlar acdır. Burunlarına haradansa kabab iyi gəlir. Növbəti kənd Küsnət Qazma. Bu kəndin özü hər nöqtəsəl istirahət mərkəzdir. Düzdür, bu kənddə yaşayanlar onu o qədər də yəni hiss eləmir, kənddə yaşamaq asan deyil. İstənilən kəndin öz qayğıları, çətinlikləri var. Malqara dalınca, ot dalınca, meyvə filan. Yəni, gündəlik qayğılar var. Onları istirahat eləmək adamın burada ağına belə gəlmir. Hamısına aid deyil, əksəriyyət elədir. Restoranı da keçib gəlmişik. Yoxsa yox. Yox, indi çatacaq. Bura məstərgah.